Ağdam Xankəndi yolunun böyük ötürücülük qabiliyyətinin olduğuna şahid olmuşduq. Təəssüflər olsun ki, bu müddət ərzində yenə də siyasi manipulyasiyalarla Ermənistan və Ermənistanın Azərbaycanın Qarabağ bölgəsindəki yaratdığı və bugünə qədər dəstəkləməyə davam etdiyi qondarma kriminal rejim tərəfindən bu yolun açılmasına imkan verilmir. Bu haqda jurnalistlərə açıqlamasında Hikmət Hacıyev bildirib. Ağdam-Xankəndi yolun üzərində dayanmışıq və bu yol Əsgərana gedən istiqamətdir. Və bu bizim səfərimizdə 50-dən artıq diplomat, beynəlxalq təşkilatın nümayəndələri, hərbi ataşələr iştirak edirlər. Və biz diplomatik korpusun nümayəndələri ilə 15 avqustda bu yola səfər etmişdik və bu yolun texniki imkanları ilə və onun çatdırılma qabiliyyəti ilə yerindəcə tanış olmuşduq. Və o zaman da diplomatik korpusun nümayəndələri və bir daha da şahidi oldular ki, Ağdam-Xankəndi yolunun böyük və ötürücülük qabiliyyəti vardır və bu yol daha səmərəli bir yoldur və bu düzənlik ərazidən keçərək Azərbaycanın əsas hissəsi ilə Xankəndi şəhərini və Qarabağın digər bölgələrini əsaslı şəkildə əlaqələndirmə imkanlarına malikdir. Təəssüflər olsun ki, bu müddət ərzində yenə də məqsədyönlü şəkildə siyasi manipulyasiyalar və siyasi möhtəkirlik məqsədi ilə Ermənistan və Ermənistanın Azərbaycanın Qarabağ bölgəsində yaratdığı və bugünə qədər də dəstəkləməyə davam etdiyi qondarma kriminal rejim tərəfindən bu yolun açılmasına imkan verilmir. Azərbaycan tərəfindən dəfələrlə bəyan edilmişdir ki, Ağdam-Xankəndi yolu fəaliyyətdədir və Ağdam-Xankəndi yolu vasitəsilə istənilən yüklərin çox qısa müddətdə Xankəndinə və ətraf ərazilərə çatdırılması təmin oluna bilər. Yoldan bu formada imtina yalnız və yalnız rasizmdir. Azərbaycan yolları açaraq reinteqrasiya prosesini başlamaq niyyətindədir. Və bu reinteqrasiya prosesinin tərkib hissəsi olaraq da Azərbaycan Qarabağda yaşayan erməni sakinlərinin hüquqlarını, təhlükəsizliyini və eyni zamanda onların öhdəliklərini də Azərbaycan Konstitusiyası və Azərbaycanın tərəfdar çıxdığı beynəlxalq sənədlər əsasında təmin etməyə hazırdır. Dünən də bəzi erməni lobbisinin tərəfdarı olan və erməni lobbisinin təsiri altında olan korrupsioner Avropa siyasətçiləri də bu teatr xarakteri daşıyan dramanın tərkib hissəsi olaraq Azərbaycan sərhədinə doğru gəlmişdilər. Bu kimi adımların heç bir mənası yoxdur və bu kimi ucuz şov xarakterli adımlardansa real məsələləri yerində həll etmək lazımdır. Azərbaycanın siyasəti ondan ibarətdir ki, Azərbaycan ərazisində hər hansı bir boz zonanın olmasını Azərbaycan qəbul etməyəcəkdir heç zaman.